Bismillahirrahmanirrahim. Aziz Peygamberimiz ve İmam Sadık Aleyhisselam'la bağlı günleri yaşayırıq. Allah bizi bu iki uca şəxsiyyətdən ayrı salmasın. Allah Quran-ı Kerimimizdə buyurur: "Vəmə ərsəlnəkə illə rəhmətən lil aləmin." Ey Peygamber, mən səni aləmlərə rəhmət olaraq göndərdim. Sən rəhmətsən. Həqiqətən Peygamberimiz rəhmətdir. O bizi dua etsə, Allah onun duasını qəbul edər. O bizim bağışlanmağımızı diləsə, Allah bizi bağışlayar. O bizə nəzər yetirsə, çətinliklərimiz həll olar. Ki Qurani Kərimdə bir ayədir. Həmən ayədə Allah buyurur: "Bəlev ənəhum izzəlamu ənfusəhum cauk və istəxfərullah və istəxfərə ləhumur rəsul ləvəcədullaha təvvəbən rəhimə." Allahımız buyurur, Yaradanımız buyurur, əgər o insanlar günah etdikdən sonra sənə tərəf üz tutsaydılar və bağışlanmaq diləsəydilər, və istəğfərə ləhumur rəsul, və sən də onların bağışlanması məndən istəsəydin, mən onları bağışlayardım. Məni təvvab və rəhim görərdiniz. Təvvab Allahın adlarından biridir. Tövbə qayıdış deməkdir. Bizim qayıdışımız iki qayıdışın arasındadır. Bir, Allah bizə bir qayıdış edir, dönüş edir. Biz tövbə edirik. Daha sonra, tövbə etdikdən sonra sanki ikinci dəfə rəhməti ilə bizə üst tutur və bizi bağışlayır. Allahımız buyurur, əgər Peyğəmbər bağışlanmaq diləsə, mən onun sözündən keçmərəm. Baxın, rəhmətən lil aləmin Peyğəmbərimiz var. Amma bir yerdə həmən Peyğəmbər üst çevirir bəşərdən. Bu cür rəhmət üst çevirir, baxmır. O nə zamandır? O da Quran ayəsidir. Buyurur Allahımız, fəaris. Ay Peyğəmbər, üzvü çevir. Üzvü çevir yəni nə? Yəni rəhmətim daha ondan uzaqlaşar. Üzvü çevir. Fəarid əmmən təvəllə ən zikrina və ləm yurid illəl həyata dünya. Üst çevir o kəslərdən ki, bizi unudublar, bizi xatırlamaq istəmirlər. Yalnız zikirləri, fikirləri dünya olur, illəl həyata dünya. Yalnız mən, yalnız 70 il, filan kəs mənə baxmadı, filan kəs mənə diqqət etmədi, filan kəs mənə kömək etmədi, mənim haqqım. Yalnız insan özünü düşünə, yalnız özünü, cəmiyyəti düşünməyə, ətrafında olanları düşünməyə, qonşularını düşünməyə, dostlarını düşünməyə, yalnız özünü düşüb məni unudanlardan üzvü çevir. Baxın, əgər bir insan başı yalnız 70 illik dünyaya qarışarsa, yalnız bu dünyanı fikirləşərsə, özünü fikirləşərsə, Allahı unudarsa, aləmlərə rəhmət olan Peyğəmbər onu unudar, ona baxmaz, üzünü ondan çevirər. Əgər rəhmət ondan uzaqlaşsa, bəlalar ona üz tutar. Bəlalar fırtınasında boğular və qərq olar. Allah həmən Peyğəmbərimizin rəhmətin bizim üzərimizdən əski etməsin. Və sonda Allahdan istəyim, Allah əziz Peyğəmbərimizin və İmam Sadiq əleyhissalamın hörmətinə bu günlərdə vuruşan cəbhədə olanlarımız, əskərlərimiz, zabitlərimiz var ki, Allah onları qorusun və tezliklə qələbəni yaşamağı bizlərə nəsib etsin. Elhamdülillah, Rəbbil aləmin.